Allah bilsə, əzəlindən verərdi. Olmayanı dərd eləmə, yaxşımı? Küsüb gedən bir kimsənin yoluna gözlərini qərq eləmə, yaxşımı? Yola çıxan bir kimsəyə nəhs demə, övlad üçün etdiyinə bəs demə, buna yaxşı, o birinə pis demə, insanlara fərq eləmə, yaxşımı? Bu dünyada doğru olan yamandı, elim obam ateşlərə qalandı. Cənnət olsa qürbət illər amandı, doğma yurdu tərk eləmə, yaxşımı? Heç baxmadım kimlər verib səs-səsə, çıxıb gəldim bu yolu bir nəfəsə, xasiyyətin bilmədiyim bir kəsə, heç bir zaman ərk eləmə, yaxşımı? Babək deyər, kim fələkdən kam aldı? Kim nə aldı, üzdən aldı, kəm aldı? Əl tutmağı özü əlidən qaldı. Verən əli bərk eləmə, yaxşımı?